İşğaldan azad olunmuş ərazilərdə turizm baxımından diagnostik qiymətləndirilmə aparılır. Bununla bağlı Dövlət Turizm Agentliyi Turizm Siyasəti və Strategiyası Şöbəsinin müdiri Məhəmməd Muradov məlumat verib. Onun sözlərinə görə Daşaltı, Tux, Hadrut və Suqovuşan ərazilərində turizm infrastrukturu qurulacaq. Diagnostik qiymətləndirmə bizə nə verəcək? Diagnostik qiymətləndirmə nəticələri bizə hər bir rayon üzrə turizmin inkişaf etdirilməsi üçün yanaşmalarımızı aydınlaşdırmağa kömək edəcək və düşünürəm ki, növbəti 5 ildə turizmlə bağlı layihələrin, yəni inkişaf layihələrinin istiqamətlərinin müəyyən edilməsi baxımından qiymətləndirmənin, diagnostik qiymətləndirmənin aparılması əhəmiyyət kəsb edir. Diagnostik qiymətləndirmədən sonra hesabat hazırlanacaq. Bununla bağlı turizm ekspertlərinin işğaldan azad edilmiş ərazilərə səfərləri təşkil olunub. Hal-hazırda Suqovuşanla bağlı müəyyən turizm infrastrukturunun görülməsi ilə bağlı işlər başlanılıb, amma digər ərazilər üzrə təqdim olunan turizm inkişaf konsepsiyalarının bir növ şəhər salma, əslandırma sənədlərinə baş planlara inteqrasiyası işləri davam edir və həm ərazilərin baş planları və şəhər salma sənədləri, əslandırma sənədləri hazır olandan sonra artıq həmin ərazilər üzrə də infrastruktur işlərinin görülməyə başlanılacaqdır. Qurum rəsmisi onu da bildirdi ki, Kəlbəcərlə bağlı diaqnostik qiymətləndirmələr də artıq yekunlaşmaq üzrədir. Aytən Feyruz, Seymur Əmraslanov, Xəzər Xəbər.